Kimlərə yumurta yemək olmaz? Mütləg izləyin. Çox insanın sevdiyi yumurta bəzi hallarda sağlamlığınıza zərər verə bilər. Bəs yumurtanın hansı hallarda risk yarada biləcəyinə və bu risklərdən necə qoruna biləcəyinizi bilmək istəyirsinizmi? Bu videoda yumurtanın qəbuolunun potensial təhlükələri haqqında ətraflı məlumat verəcəyik. Videomuzun sonuna qədər izləyin və sağlamlığınızı qoruyun. Kanalımıza abunə olun və zəng düyməsini aktivləşdirin ki, yeni videolarımızdan ilk siz xəbərdar olasınız. İndi bu sirləri açmağa hazırsınızsa davam edək. Yumurta hər gün milyonlarla insan tərəfindən qəbul edilən populyar bir qidadır. Lakin bəzi insanlar üçün yumurta qəbul etmək müəyyən sağlamlıq riskləri yarada bilər. Bu video yumurtanın hansı hallarda riskli ola biləcəyini və sağlamlığınıza necə təsir edə biləcəyini ətraflı şəkildə araşdıracaq. İlk olaraq yumurtada ağır metalların olması məsələsinə toxunmalıyıq. Qarma heyvanlarının bəzən yüksək miqdarda ağır metal olan qidalarla qidalanması yumurtalarda qurğuşun və civa kimi ağır metalların yığılmasına səbəb ola bilər. Bu metallar insan orqanizmi üçün çox zəhərlidir və sinir sistemi, ürək-damar sistemi və digər vital orqanlara ciddi ziyan vura bilər. Yumurtanın xolesterol məzmununa dair müzakirələr də çox yayğındır. Həqiqətən də bir yumurta təxminən 186 mq xolesterol ehtiva edir. Və bu Amerika Ürək Assosiasiyasının gündəlik tövsiyə etdiyi xolesterol miqdarının təxminən 62%-ni təşkil edir. Bu səbəbdən xüsusilə xolesterol səviyyəsi yüksək olan şəxslər yumurtanın məhdud miqdarında qəbul etməlidirlər. Bununla belə araşdırmalar göstərir ki, sağlam insanlar üçün yumurtanın məhdud miqdarda qəbulu ürək xəstəlikləri riskini artırmır. Digər tərəfdən yumurtanın qaraciyər üzərindəki təsviri də nəzərə alınmalıdır. Yumurta proteinə zəngin olduğu üçün xüsusilə qaraciyər funksiyası zəifləmiş insanlar üçün yumurta qəbulu diqqətlə nəzarət edilməlidir. Proteinlərin qaraciyər tərəfindən emalı mürəkkəb bir prosesdir və bu proses zəifləmiş qaraciyər funksiyası olan insanlar üçün çətinləşə bilər. Metabolik xəstələri olan şəxslər, məsələn, tip 2 diabet xəstələri də yumurtanı diqqətlə qəbul etməlidirlər. Yumurtağın yüksək protein və yağ məzmunu bəzi hallarda qan şəkərini tənzimləməyə kömək edə bilər, ancaq eyni zamanda insulinin müqavimətini artıra da bilər. Bu baxımdan diabetik xəstələr və digər metabolik pozğunluqları olan insanlar yumurta qəbulunu mütəxəssis rəhbərliyi altında idarə etməlidirlər. Son olaraq yumurta qəbulunun immun sistemi üzərində təsirlərini də qeyd etmək lazımdır. Yumurtada mövcud olan bəzi proteinlər immun sistemi tərəfindən Yəp hesab edilə bilər və bu allergik reaksiyalar səbəb ola bilər. Əgər sizdə yumurta qəbulu nəticəsində allergik reaksiyalar baş verirsə, bu qıdanı dietinizdən çıxarmaq lazımdır. Bu faktları nəzərə alaraq yumurtanın qəbulu ilə bağlı qərarınızı daha məlumatlı şəkildə verə bilərsiniz. Yumurtanın faydaları çoxdur, ancaq bəzi sağlamlıq problemləri olan insanlar üçün risklər də yarada bilər. Öz sağlamlığınıza uyğun qidalanma planınızı həkiminizlə məsləhətdə şərəkt tərtib edin. Videonun sonuna çatmışıq. Yumurta hər kəsin qida resursunda tez-tez rast gəlinən bir maddədir. Amma bu gün sizinlə paylaşdığımız məlumatlar yumurtanın hər kəs üçün uyğun olmadığını göstərir. Öz sağlamlığınızı qorumaq üçün yumurta dəbuluğunuzu nəzarətdə saxlamağınız vacibdir. Yeni videolarımızdan xəbərdar olmaq üçün zəhmət olmasa kanalımıza abunə olun və zəng düyməsini aktivləşdirin. Sağlan qalın və daima öyrəlməyə davam edin. Bizimlə birlikdə olduğunuz üçün təşəkkür edirik.